Sabahın xeyir Çinara birdən. Sabahınız xeyir olsun bir daha, sabahınız xeyir deyirik. Bəli, biz hal-hazırda kənddən şəhərə yarmarkasının deyərdim ki, açılış prosesindəyik. Çünki saat 10 tamamda fəaliyyətə başlayacaq yarmarka hələlik hazırlıq mərhələsidir. Və hal-hazırda biz Gənclik metro stansiyası yaxınlığında yerləşən yarmarkadayıq. Kənddən şəhərə yarmarkası bilirsiniz ki, Kənd Təsərrüfatı Nazirliyinin layihəsidir və Nazirlik tərəfindən təşkil olunub və elə hal-hazırda Nazirliyin Mətbuat xidmətinin rəhbəri Vüqar müəllim Hüseynov da bizlə bərabərdir. Sabahınız xeyir. Sabahınız xeyir olsun, sabahınız xeyir. Vüqar müəllim, mən istəyərdim operatorumuz yerini dəyişsin. Biz gəzək yarmarkanı həm tamaşaçılara göstərək, həm də siz ətraflı məlumat verəsiniz. Bugündən fəaliyyətə başlayır yarmarka. Bir neçə dəqiqə sonra yarmarkanın rəsmi açılışı olacaq, fəaliyyətə başlayacaq. Artıq məhsulları fermerlərimiz artıq piştaxtalara vurublar. 11 gün davam edəcək yarmarkamız. Bu il yenə ənənəvi olaraq 3 nöqtədə yarmarka olacaq. Biri burada indi hazırda olduğumuz məkandadır, Gənclik metro stansiyasının çıxışında. Digəri Binəqədi rayonu ərazisində, İnqilab kinoteatrının yaxınlığında və üçüncüsü də Xırdalan ərazisində fəaliyyət göstərir. Hazırlıq prosesində təxminən 20 gün əvvəl başlamışıq. Fermerlərə Dövlət Aqrar İnkişaf Mərkəzləri tərəfindən müraciətlər olunub ki, kimin məhsulu vardısa, satışa çıxarmaq istəyirsə qeydiyyatdan keçməlidir və limit müəyyənləşib, 100 nəfər fermer üçün yarmarkada yer təşkil olunubdur və həmin fermerlərlə söhbətlər zamanı ki, kim ki məhsulunu çıxardacaq, məlum oldu ki, bəzi fermerlərin məhsulu var, amma Bakıya gətirməkdə çətinlik çəkilir, nəqliyyat baxımından. Və biz də qərar verdik, Aqrar Tədarük və Təsisat Açıq Səhmdar Cəmiyyəti fermerlərin məhsullarının Bakıya yarmarkada gətirilməsini öz üzərinə götürdü. Bütün bu xidmətlər pulsuz təşkil olunubdur və fermerlərimiz də yarmarkalarda piştaxta, tərəzi, digər zəruri vasitələrlə pulsuz təmin olunublar. Hər yarmarkada neçə fermer iştirak edir və hansı bölgələri əhatə edir? Təxminən bu ilki yarmarkada ümumilikdə 100 fermer nəzərdə tutmuşuq 3 nöqtə üçün. Bu ilki yarmarkada 40-dan çox rayondan fermerlər müraciət ediblər. Həmin fermerlər müvafiq yerlərdə gəliblər, təmin olunublar. Belə bir məsələ də var. Fermer öz məhsulunu gətirib çıxarıbdır və çox qısa müddət ərzində sata bilər. Əvvəlki yarmarkalarda belə təcrübəniz var. Satıb məhsulunu gedə bilər və 100 nəfərdən artıq həmin müddətdə kim müraciət eləsə fermerlərdən, həmin fermerlər boş olan yerlərdən təmin olunurlar. Ümumilikdə 11 gün ərzində bütün piştaxtalarda məhsullar olacaq. Yeni il ərəfəsi bilirsiniz ki, alıcılıq qabiliyyəti artır, məhsula tələbat artır. Xüsusilə də ekoloji təmiz kənd təsərrüfat məhsullarına tələbat artır və nəticə itibarilə hər dəfə olduğu kimi biz bu yeni il yarmarkasında da vətəndaşlarımızın yarmarkaya gəlib daha çox gələcəyini və məhsul alacağını gözləyirik. Ən çox qiymətlərlə bağlı, təbii ki, hər kəsi maraqlandırır. Qiymət məsələsini yarmarkanın təşkilatçısı kimi biz tənzimləmirik. Bunun mexanizmi də yoxdur. Fermer öz məhsulunu hansı qiymətə satmaqda sərbəstdir. Lakin qiymətin formalaşmasına təsir göstərən amillər var. Bu, nəqliyyat xərcləridir, piştaxta xərcləridir, tərəzi xərcləridir və s. Biz bütün bunları özlərimizə götürdüyümüzə görə təbii ki, bu məhsulların qiymətinə təsir göstərir və hazırda yarmarkada olan məhsulların qiyməti bazarlardan, supermarketlərdən nisbətən aşağıdır. Təşəkkür edirik. Çox sağ olun, təşəkkür edirik və elə bir daha qeyd edək ki, yarmarka saat 10 tamamdan axşam saat 7-yə qədər fəaliyyət göstərəcək. Bir də istəyərdim, xüsusi vurğulayım ki, əgər balaca uşaqlarla, yəni övladları ilə gəlmək istəyənlər olsa yarmarkaya, burada onlar üçün də xüsusi şərait yaradılıbdır ki, balacalar əylənsin, valideynlər isə bazarlıq eləsin, alış-veriş eləsin və gigiyenik qaydalara da riayət olunur, onu da vurğulayaq. Bu qədər. Bizdən ötürmək istədiyimiz məlumat bu qədər. Hələlik və bir neçə gün davam edəcək yarmarka. Yəqin ki, ətraflı sujetlərimizdə olacaq. Buyurun, söz sizdədir. Beləliklə, həm gəlib oradan alış-veriş eləmək olar, həm uşaqlar əylənə bilər, həm də ki, öz büdcəmizə qənaət eləmiş ola biləcək. Təbii ki, yaxşı bir layihədir və uğurlar arzulayıram.